İyunun 17'sinde Bakire Varşo'nun yarımadasında havan esasen yağmursuz keseceği, lakin günün ikinci yarısından bəzi şəhər ətrafı ərazilərdə yağış yağacağı, şimşək çağacağı ehtimalı var. Cənub-qərb küləyi gündüz mülayim cənub-şərq küləyi ilə əvəz olunacaq. Doğru Xəbər Azərbaycan bildirir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Havanın temperaturu gecə 20-25 gündüz 31-36 dərəcə isti, atmosfer təzyiqi isə 758 mm civə sütunu təşkil edəcək. Naxçıvanda da axşam saatlarında arabir qısa müddətli yağıntı ehtimalı var. Havanın temperaturu 29-30 dərəcə isti olacaq. Azərbaycanın bəzi dağətəyi və dağlıq rayonlarında şimşək çağacağı, yağış yağacağı, gündüz saatlarından etibarən yağıntıların nisbətən zəifləyəcəyi ehtimalı var. Bəzi yerlərdə yağıntılar leysan xarakterli intensiv olacaq, şimşək çağacaq, gecə və səhər duman gözlənilir, şərq küləyi bəzi ərazilərdə güclənəcək. Havanın temperaturu gecə 20-25 gündüz 33-38 dərəcə isti, dağlarda gecə 11-16, gündüz 21-26 dərəcə isti olacaq.